Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. Rusiyanın Kiyevə raket hücumlarının sayını hansı şəraitdə artıracağı məlum olub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Kiyevə endirilən raket zərbələrinin sayı və miqyası Rusiya ərazisinə istənilən hücum və ya təxribata cavab olaraq artırılacaq. Rusiya Müdafiə Nazirliyinin sözçüsü İqor Konashenkov brifinqdə bildirib ki, ötən gecə yüksək dəqiqlikli kalibr raketləri ilə Kiyevin ətrafındakı hərbi obyektə hücum edilib. Həmçinin Julyanskidəki Vizar maşın qayırma zavodunda uzaq və orta mənzilli zenit raket komplekslərinin, eləcə də gəmi əleyhinə raketlərin istehsalı və təmiri sexləri də sıradan çıxarılıb. Ümumilikdə müxtəlif ərazilərdə 13 obyekt vurulub, deyə Rusiya Müdafiə Nazirliyindən bildirilib. Ermənistanın baş naziri Nikol Paşinyanın son açıqlamalarından sonra Qarabağda separatçı terrorçu rejimin qalıqları çətin vəziyyətə düşüb. Separatçıların qondarma başçısı Arayik Aratunyan Paşinyanla görüşmək üçün İravana gəlir. Ermənistan mediasının məlumatına görə, aprelin 18-də İravanda Paşinyanla görüşəcək Arayik Aratunyan son prosesləri müzakirə edəcək. Aratunyan Paşinyanı arsağı məhv etməyə qərarından çəkindirməyə çalışacaq deyə Hayili Əm yazır. Hazırda Arayik Aratunyan özünü xilas etmək haqda düşünür. Çünki Azərbaycan tərəfi Qarabağdakı erməni vətəndaşlarına təhlükəsizlik və hüquqi təminat verir. Ermənistan tərəfi bu təminatla razıdır. Bu proses Xankəndidəki separatizmin reytrallaşdırılması deməkdir. Aratunyanı narahat edən də erməni əhali yox, özünün taleyidir. Paşinyan aprelin 19-da Moskvaya səfər edəcək və Rusiya prezidenti Vladimir Putinlə görüşəcək. Paşinyanın Moskva səfərindən öncə Aratunyanın İravana gəlmək planı da separatçıların özlərinin xilas edilməsinin yollarının axtardığını xəbər verir. Erməni mənbələr Aratunyan və separatçı rejimin rəhbərliyində təmsil olunan digərlərinin Xankəndindən qaçıb planına da alternativ variant kimi düşündüklərini yazır. Rusiya, Azərbaycan və Ermənistan münasibətlərinin normallaşması üzrə xüsusi nümayəndə təyin etdi. Bundan sonra Minsk qrupunda Rusiyadan olan sonuncu həmsədr İqor Xavayev xüsusi nümayəndə kimi sülh müqaviləsinin hazırlanmasına və münasibətlərin normallaşmasına dəstək verəcək. Eyni zamanda bu təyinatdan bir gün əvvəl Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armen Abazyan Xankəndiyə gəldi. Bir sözlə regionda yenidən hərəkətlilik müşahidə olunur. Bir çoxları düşünür ki, Xavayev xüsusi nümayəndə kimi heç bir şey yaramaz. Bəziləri isə bunun əksini fikirləşir və onun normallaşma prosesində müsbət rol oynayacağına inanır. Bəs hadisələrin indiki axarında Ermənistanın baş kəşfiyyatçısının Xankəndiyə gizli səfəri nəyə hesablanıb? Publikazın bugünkü cümə söhbətində suallarımızı politolog İlqar Fəlizadə cavablandırıb. Müsahibəni təqdim edirik. İlqar bəy, Rusiya, Azərbaycan, Ermənistan münasibətlərinin normallaşması üzrə xüsusi nümayəndə təyin etdi. Kremlin bu təyinatı prosesi sürətləndirəcək, yoxsa daha da əngələ salacaq. Bu, ondan xəbər verir ki, Minsk qrupu artıq yoxdur. Azərbaycan və Ermənistan münasibətlərinin normallaşması üzrə xüsusi nümayəndə Minsk qrupundakı Rusiyalı həmsədrin müəyyən dərəcədə rolunu oynayacaq. Digər tərəfdən bu bir qədər kontekstləşdiriləcək. Yəni əvvəllər ATƏT-in Minsk qrupunun fəaliyyəti dövründə Moskva digər həmsədrləri nəzərə alaraq öz maraqlarını ölçüb biçirdi. Necə deyərlər, tənzimləyirdi. İndi buna ehtiyac qalmır. Bu, o deməkdir ki, Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması məsələsində Rusiya heç vaxt öz maraqlarını tənzimləməyəcək. Onsuz da Minsk qrupu çərçivəsində də bu proses formal xarakter daşıyırdı. Artıq bu formallıq da aradan qaldırılıb. Bundan sonra Rusiya prosesdə öz maraqlarını ifadə edəcək. Bəs Rusiyanın nümayəndəlik institutu onun işləmə mexanizmi ilə bağlı köklü təcrübəsi varmı? Bəli, Rusiyanın bu cür nümayəndəlik institutu çoxdan formalaşıb. Məsələn, Rusiyanın Əfqanistan üzrə xüsusi nümayəndəsi var idi. Xəzər dənizi məsələlərlə bağlı Rusiyanın xüsusi nümayəndəsi olub. Azərbaycan və Ermənistan münasibətlərinin normallaşması üzrə Kremlin xüsusi nümayəndəsi İqor Xavayev təxminən bu çərçivədə fəaliyyət göstərəcək. Son günlər separatçıların Qarabağda təxribatçı addımlarını sayı atıb. Ümumiyyətlə Rusiya ordusunun təsir xarakterli zirh piketləri, separatçıların başçısı Arayik Aratunyanın Rusiyanın tərkibinə qatılmaq ismarıcıları nədən xəbər verir? Bütün
Bunlar gericidi adımlardır. Bu, ondan xəbər verir ki, baş verən hadisələr fonunda erməni separatçılarının başqa çıxış yolları qalmayıb. Artıq İravandan dəstək ala bilməyəcəklərini anlayırlar. Ona görə də Rusiyadan dəstək almaq niyyətindədirlər. Söhbət birbaşa dəstəkdən gedir. Düşünürəm ki, bu cür addım heç bir nəticə verməyəcək. Eyni zamanda Rusiya da çox gözəl başa düşür ki, bu cür addımların əmsalı nədən ibarətdir. Bununla bağlı onlar hər hansı hərəkət etməyəcəklər. Yeri gəlmişkən Qarabağda müvəqqəti yerləşdirilmiş Rusiyalı sülh məramlarının da son addımları onu göstərir ki, Moskva daha çox rəsmi Bakının maraqlarını nəzərə alaraq burada davranmağa çalışır. Çünki Rusiya üçün Azərbaycan daha önəmlidir nəinki Qarabağdakı separatçı rejim və yaxud ona dəstək verən qüvvələr. Rusiya və Ermənistanın xarici işlər nazirləri Sergey Lavrov və Ararat Mirzoyan cümə günü telefonla iki tərəfli və regional gündəliyin aktual məsələlərini müzakirə ediblər. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Qeyd olunur ki, nazirlər Ermənistanın baş naziri Nikol Paşinyanın aprelin 19-20-sində Rusiya rəsmi səfərinin hazırlanmasına, o cümlədən iki tərəfli sənədlər paketinin imzalanmasına xüsusi diqqət yetiriblər. Nazirlər Azərbaycan, Ermənistan və Rusiya liderləri arasında 9 noyabr 2020-ci il, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli sazişlərin icrası ilə bağlı fikir mübadiləsi aparıblar. Regionda nəqliyyat kommunikasiyalarının açılması və Ermənistan-Azərbaycan sərhədlərinin delimitasiyası üzrə gələcək addımlar müzakirə olunub. Rusiya Xarici İşlər Nazirliyi əlavə edib ki, Rusiyanın yardımı ilə İravan və Bakı arasında sülh müqaviləsinin razılaşdırılması perspektivlərinə də toxunulub. Xatırladaq ki, aprelin 8-də Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Moskvaya işgüzar səfər edib və burada Rusiyalı həmkarı Sergey Lavrovla danışıqlar aparıb. Qarabağda vəziyyət yenidən gərginləşməyə doğru gedir. Martın 24-dən etibarən Azərbaycan ordusu mövqe və dislokasiya yerlərini dəqiqləşdirməyə başlayandan sonra Fəruxdağ və Daşbaşı yüksəlinin terrorçulardan təmizlənməsi Qarabağdakı erməni separatçılarını nəyin keçidi narahat edib, həm də onları təxribatı əl atmağa sövq etdirib. Ermənistan hökumətinin son açıqlamalarından sonra durum daha da pisləşib, Qarabağda yeni təxribatların baş verməsi isə qətiyyən şübhə doğurmur. Belə ki, bugün Qarabağda Erməni separatçılarının rəhbəri Aray Kartunyan qanunsuz silahlı dəstələrin komandirlərini bir araya gətirərək onlarla iclas keçirib. Məlumata görə Artunyan generallara bir sıra tapşırıq verib. Onlardan Qarabağın təhlükəsizliyini təmin etmək üçün ciddi addımların atılmasını istəyib. O, qanunsuz silahlı dəstələrə Rusul məramlarının funksiyalarının birləşdirilməsinin zərəri olduğunu dilə gətirib. Bütün müdafiə proqramları Qarabağda müvəqqəti yerləşən Rusiya sülməramlı qüvvələrinin funksiyaları ilə birləşdirilməlidir. Bugün həmçinin Qarabağda qondarma parlamenti iclas keçirərək Ermənistana ultimatum verib. Belə ki, həmin iclasda qəbul edilmiş bəyanatda bildirilib ki, Qarabağ erməniləri müstəqillikdən əl çəkməyəcəklər. Biz tələb edirik, Ermənistan hakimiyyətindən indiki fəlakətli mövqelərindən əl çəkməlidir. Bütün dünya erməniləri birləşməli, Ermənistan tərəfi isə Ali Sovetinin 1992-ci 8 yıl tarixli qərarından kənara çıxmamalıdır. Bundan başqa, ATƏT-in Minsk qrupunun həmsədrləri digər fikir ayrılıqlarına baxmayaraq, Qarabağ münaqişəsinin həlli üçün yeganə beynəlxalq mandat formatını qoruyub saxlamağa səy göstərməlidirlər. Qeyd edək ki, son bir neçə gündə Qarabağdakı erməni separatçılarının fəallaşması bölgədə yeni təxribatların artacağından xəbər verir. Araya Qartunyanın quldur dəstələrinin başçılarını toplaması və onlara tapşırıqlar verməsi də bu təxribatlara hazırlığın son mərhələsi hesab oluna bilər. Onsuz da separatçılar əllərinə fürsət düşən kimi Azərbaycan ordusunun mövqelərini atəşə tutur, əskərlərimizə qarşı təxribata əl atırlar. Lakin bu dəfə onlara hər hansı güzəştin olunacağı inandırıcı görünmür. Fəruq kəndi ətrafında baş verənlər də bunu təsdiq edir. Qarabağdakı erməni separatçılara daha çox rus sülh məramlarına güvənirlər ki, bu prosesdə özünü Fəruqdağı məsələsində doğrultmadı. Həmin vaxt Azərbaycan ordusu verilən tapşırığı qürursuz yerinə yetirərək işğal altında olan bir neçə strateji nöqtəni azad etdi. Həmin vaxt rus sülh məramlarının prosesə müdaxiləsi də heç bir effekt vermədi. Görünən odur ki, Qarabağdakı separatçılar son akkordlarını vururlar. Lakin bu sonda öz erməni xislətlərindən irəli gələn irəncliyə əl ataraq ordumuza qarşı təxribata əl atmağa çalışırlar. Amma bunun onlara çox ağır başa gələcəyi şübhəsizdir. Çünki ordumuz onları nə bağışlayacaq, nə güzəşt edəcək, nə darxalarında dayanan rusların atacağı addımlara əhəmiyyət verəcək.